Bəli, bu bayram Azərbaycan xalqına xas olan bayram deyil. Bu ilin dəyişməsidir. Bu ilin dəyişməsidir. İkincisi də ki, şəhid anası hər gecə sabaha kimi məzarlıqda oturursa, oğlunun başdaşının dibində oturub ağlayırsa, o ana bayramı olur. Bayram deyil, o bayram deyil. Mən belə gəlir ki, o bayram deyil. O kif eləyənlərin bayramıdır. Şəhid anaların bayramları deyil. İkincisi də ki, bir belə səhərə kimi part-part atdılar ha. Onları heç bir evdə istehsal olunmamışdı. O haradasa tamojinlərdə keçib gəlirdi. Eləmi? Tamojinlərdə keçib gəlir. Ona heç bir ailə öz yerində istehsal eləmirdi. Deməli, onları gətirib atmaqdan fikirləri bu idi ki, şəhid anaları məzarlıqda oturubdu. Analar oğlanların başdaşının dibində oturub səhərək mağlayıb, anaları atırlarmış da yəqin. Bəlkə də anaları məhv eləmək istəyirlərmiş. Elədilər də. Mən elə gəlir ki, bu gecə anaları məhv edir. Şəhid anaları məhv edir. O gecəsi, o gecəsi. Bir də ki, mənim oğlum aprel döyüşlərində sonra istifa ərzəsi yazmışdı. Və istifa ərzəsini gətirib gəlmişdi Müdafiə Nazirliyinə. Nə səbəbə yazmışdı? Yazmışdı, bilmirəm. Özləri araşdırsınlar, görək niyə yazmışdı. Ərzəni açsınlar, oxusunlar, görək nəyə yazmışdı. Aprel döyüşlərindən sonra istifaya ərzə yazmışdı. Və ərzəni nə ilə bilir? Ərzəni cırıblarsa da kitabdan, qeydiyyatdan keçmişdi. Onu çağırsınlar, araşdırsınlar ki, mənim oğlum niyə istifaya ərzə yazmışdı. Və ayın 15-i, iyul ayının 15-i mənim oğlumun əmrinə qol çəkilmişdi, Müdafiə Nazirliyinə işə gələcəkdi. Məni də ümidli eləmişdi ki, ayın 11-i mənim danışıb, ana ayın 15-i gəlirəm, sevinə-sevinə mənim danışıb. 14-ü mənim oğlumun tabutu niyə gətdilər? Niyə mənim oğlumu allatdılar, 15-i gəlirsən deyib? Müdafiə Nazirliyində oturanlara yaraşmırdı Polad. Kərim Vəliyevin yerini dar eləyirdi Polad. Kərim Vəliyevin yerini dar eləyirdi. Kərim Vəliyev, Polad gələsi yerə Kərim Vəliyev, Poladı öldürdürüb özü gəldi. Bəli, mən bu sözü qorxmadan, çəkinmədən deyirəm, qoy bunu mənim prezidentim eşitsin. Prezidentim eşitsin. Eşitsin, bilsin. Bilməsin ki, o 2 ilə yaxındır. Polad Həşimovun anası Azərbaycanın bir generalı ölmüşdü. Azərbaycanın bir generalı ölmüşdü. Bir gün matəm elan olunmadı. Və bir gün uxarı rəhbər işçilərindən bircəyi Polad Həşimovun anasıyla görüşmədi. Niyə? Niyə? Araşdırsınlar, üzə çıxarsınlar. Uşağının istifa ərzəsi yazmışdı, ha. Həmənə o hansı yerə gələcəkdir, ha. Onun yerinə indi kimsə keçibdir, həmənə ərzəni araşdırsınlar, üzə çıxarsınlar. Onu tələb eləyirəm. Axırıncı damla gözümü bu torpağa yumuncəndə onu tələb eləyəcəm. Deməsinlər ki, eləyəcəm. Mən oğlumu tələb eləyirəm. Mən oğlumu dollarla böyütməmişəm. Mən oğlumu alüminium zavodda 3 simen işləyib böyütmüşəm. 3 simen işləyib böyütmüşəm. Qollarımdan dəmirin yanığı hələ getməyib. Oğlumu niyə öldürdülər desinlər. Niyə vurdular desinlər. Niyə vurdurdular desinlər. Bilmirəm. Nəysə desinlər. Açıqlasınlar. Açıqlanmayın istəyirəm. Müdafiə Naziridir Zakir Həsənov. Müdafiə Naziridir Zakir Həsənov. Açıqlasın. Müdafiə Naziri 2 ildir mənim oğlum şəhid olan uzun. Gəldi bir dəfə gördü mü mənim? Bildi mi ki, mən nə istəyirəm, nə demək istəyirəm? Gördü mü? Görmədi ki, açıqlasın. Açıqlasın Müdafiə Naziri. Açıqlasın. Niyə Müdafiə Nazirinin 3 dənə oğlu var? Niyə bir vuruşmədi Qarabağın haradasında? Torpaq təhkir, bu şəhid, kasıb şəhidlərin anasını. Əsas günahkarı kimdə görürsünüz? Müdafiə Nazirində. Nazirdə. Əsas nazirdə mənim evimin gəlib qapısını döyən olsa, mən evin yiyəsi mənə, mən açmasam kim açıya bilər? Mən açmasam heç kəs o qapını açmaz, heç kəs də icazə vermişsəm heç kəs çıxarı keçə bilməz. Bəli, mən nazir, müdafiə nazirində görürəm. Müdafiə naziri bir il, 2 ilə yaxınlaşır, il yarımdır, mənim oğlum şəhid olan. Bircə dəfə gəldi qapını döydü mü? Niyə gəlmədi? Əgər günahı yox idisə gəliydi, deməli günahı var. Bütün günahlar ondadır. Günahı var, gəlmədi. Mən bu sözü mən deyirəm, Polad Həşimovun anası deyir. Bir şey ki, bu partı atmaq olur.